hal-hazırda bu yastıq üzü. Bu yastıq üzündən söhbət gəlir. Sadəcə ora mənə maraqlıdır ki, 26 il bu necə belə təm təzə qalıb? Heç saralmayıb. Yox, qalır məndə də var. Qala bilər. Sandıqda qalır. Var, var, məndə var onlarda. 26 ilin yastıq üzü var. Qala bilər. Baxın, baxın. Baxın mən deyəcəm onun materialına da. Bəli, düzdür. Məndə də var bundan. Mən bunu saxlayıram. Anamındır. Anamındır. Orta pəsəyə mənə qalıb. Bak, burada sadəcə da, olaraq zarım yəni, alın. Mən bu uşağı oxuyurdular bunu. Götürəndə. Üstündə bu şey. Baba sarıltı, saralmalar var. Var. Ama var, çok var. Təmiz qalıb da. Yəni ki, yox, bu saxlayan təmiz qalıb. Valla mənim gezdiyim var evdə bunlardan. Neçə il qabağım var? Nə bilmək, 30 il. Naibə xanımın. Yaşın deyim. Valla qalıb. Bax, bura isə, bura isə dəmir yolu reisi deyil. Ha, qabağı ola bilər, amma reislərin üzəri deyil. Biz burada neçə gündür müzakirə, neçə vaxt müzakirə aparırıq ki, reislərin üstündədir. Amma burada reis yoxdur. Burada sadəcə olaraq bir yaşıllıqdır, otluqdur, reis ondan bir neçə metrə aralıdır. Əvvəllər bura zibilxana olubdur. Əslində reis də olmayıbdır. Bura, mən üzr istəyirəm səndən, aydan. Ola bilər burada deyilən fikirlər sənə o qədər təsir eləsin ki, mənəvi olaraq ki, reisə, zibilxanıya, nə bilim nəyə atılmış kimi. Amma biz burada məsələni araşdırmaqdan ötürü bunları danışırıq. Sən bizi doğru başa düşkünən. Yəni, mən sənin heysiyyətinə toxunmaq istəmirəm. Ola bilər bu cümlələr səni sındırsın ki, deyildikcə ki, onu zibilliyyədən tapıblar, onu reis. Amma bu müzakirə olunmalıdır. Ona görə səndən üzr istəyirəm və bu müzakirəni eləmək məcburiyyətindəyə, əgər icazə verirsənsə. Məsələ aydınlaşmaqdan ötürü bunlar hamısı deyilməlidir. Mən bura gələn hər bir insana şəxsiyyət kimi baxıram. Biz onları alçalda bilmərik. Ola bilər qəlbinə dəyər ki, mənim haqqımda danışılır və mən zibilliyə atılmışam söhbəti gedir. Dönə-dönə üzr istəyirəm, bu araşdırılmalıdır. Əgər icazə verirsən sən. Həqiqə, sən dünənə qədər də bilinmirdin ki, hara atılmışsan. Xeyr, mənə deyil, mən rəsmiyə gildən bərini bildim, ağanı bildim. Ay, sağ olun. Və burada elə məqamlar var ki, və bugün bu studiya bir insan gələcək. Hər şeyi burada açıqlayacaq bizə, çox şeyi. Və ondan biz yola çıxacağıq. Çünki o daha çox şey bilir. Onun bildiyi daha çox şeylər var. Rəsmiyyə xanım studiyamıza gəlir. 26 il bundan qabaq bükülərək qucağına ilk verilən qadın. Aidənin ilk dəfə qucağına verilən qadın. İlk dəfə onu qollarına alan qadın. Mən bilmirəm, ondan əvvəl səni dünyaya gətirən haqqında bu sözləri demək istəmirəm. Ona görə istəmirəm ki, nə vəziyyətdə və hara atdığı zaten bəllidir. Və o qadın gəlsin studiyamıza, mən ona da bir təşəkkürümü bildirmək istəyirəm və onun da deyəcəkləri var. Rəsmiyyə xanım, saatlıdan ta Bakıya bizimlə sənə məhz Aidənin məsələsinin açılması üçün gəlibdir. Gəlsin studiyamıza. Masa. Bu bizim evin parçasıdır. Parça deyil, ta da yastıq üzüdür. Bu sizinkidir? Bizimdir, bizim. Bə. 26 il bundan qabaq siz ona bükmüşdünüz. Yox, buna bükməmişdim. Buna uşaqlar büküb oynadırlar deyib Aydan. Aydındır, əyləşin zəhmət olmasın. Bu parça sizə aiddir deyirsiniz. Bizim evin paduşkasıdır, üzüdür. Uşaq nə zaman tapılmışdı? Təxminən xatırlayırsınız bu tarixi? Təxminən may ayında uşaq tapıldı. May ayının neçəsi olardı? Onu mən bilmirəm, yadımdan çıxıb. Yadınızda deyim. Burada Göcə xanımla siz görüşmədiniz, küsülüsünüz? Yox, tək qoymadı, cazə vermədi. Kimi cazə vermədi? Qız görüşdü dedilər, olmaz. Qız görüşdü. Qız görüşdü. Bilmirəm ki, onu sən bilərsən. Ehtiyat ol, ehtiyat ol. Yavaş, mən dedim ki, Zaur müəllim, bu 4 ildən xəbərim yoxdur, sağdır ya yox. Əslində, yani, elə o ona görə incə düşmüşdü səndən. Telefonumuz... Onun evladı rəhmətə getmişdi, bilməmiş. Sən bilməmişdin və başsağlığı da verməmişdin. Ona görə də incimişdi səndən. Bilirəm, Zaur müəllim. Səni övlad sahibi eləyən... Zaur müəllim, mən onlarda bildim, mən hardan bilirdim.
Yəqin ona görə incəyib. Deyin də düşünüb ki, birdən... gəl otur yanında səndə. Deməli... buyur, mikrofon. Hər şeyin düzü. Hər şeyin düzü. Orada dediyim hər şey gəlin düzdü. Gəlin bərabər həmin sujeti izləyək. Buyurun. Daha sonra buradan, oradan çıxarış eləyib sizə suallarım olacaqdır. Saatlı rayonundayıq. Həbərləşimizə müraciət edən Göyçək xanımın övladlara götürdüyü Aidənin anasının axtarışı ilə bağlı. Dünənki verişimizin canlı yayımında bir şəxsin adını qeyd elədiniz, Səlim müəllim. Mən bilmək istəyirəm, bu prosesdə Səlim müəllimin rolu nədən ibarət? Səlim müəllimə mən xahiş eləmişdim, mənə uşaq götürmədə kömək eləsin, yəni sənət işində. Mən də gəldim, o da çox gözəlliklə mənə buyurdu ki, bəs belə bir şey var, əgər ana olmaq istəyirsənsə, buyur. Yəni, get götür. Mənə gəldim, həmən şey baş verdi. Hal-hazırda biz adı çəkilən şəxsin, Səlim müəllimin evinin çox yaxın. Təxminən 3 dəqiqədən sonra biz Səlim müəllimlə... Bu sujeti izləyəcəyik, mən çox üzr istəyirəm. Canlı bağlantımız hazırdır. Gəlin onu izləyək, Təranə xanım. Hal-hazırda Azərbaycan Respublikası uşaq... Azərbaycan Uşaqlar Birliyi Kəmalə xanımın yanındadır və indi canlı bağlantımız oradadır. Ana da getdi çatdı qızının yanına. Gəlin onu izləyək, daha sonra qaydacaq sizin sujetə və o materiala. Mənə çox maraqlıdır. Bəzi məqamlar var ki, sizin dediyinizdən onların dedikləri üst-üstə düşmür. Mən razıyam. O bilmir. Mikrofonu götürün. Mikrofonu, mikrofonu. Zahar müəllim. O 14 gündən siz xəbərsizsiniz. Bəli. Bir aydan çox. 96-97-ci illərdə mən o vaxtı Saatlı rayon keçmiş hərbi komissarlıq sistemində işləyirdim. Göyçək xanım da bizdə deməli müharibədən sonra daha doğrusu komendant prizvodları yaradılmışdı. Orada iştirak edirdilər. Bizə də çox köməkləri dəyirdi. Yəni işçi qüvvəsi az olduğuna görə onları cəlb olunmuşdular. Nəsə arada bir dəfə eşitdim ki, belə bir uşaq tapılıb. Dedilər ki, tapıblar, kimsə saxlayıb, sonra veriblər şöbəyə, polis şöbəsinə, Saatlı rayon polis şöbəsinə. Uşağı götürəndən sonra bir növ mən sakitləşdim ki, yaxşı əllərə düşdü. Köçək xanım tanıyırıq, onu mən bildim ki, bu bir ana kimi qayğı göstərib saxlayacaq. Göyçək xanım bizə deyir ki, uşağı dəmir yol stansiyasının yaxında, dəmir yolun reyslərinin üstündə uşaqlar tapıblar və polisə valideynlər tərəfindən zəng olub. Hadisə belə mi olub, yoxsa? Deyil, elə deyil. Qadın tapıb, qadın bizim dəmir yol polislərini görüb, oradan gətirib verib onlara ki, burada bir körpə tapdım. Mənə dedilər ki, uşaq tapmışıq, istəmirsən? Mən də dedim, mənim özgəl uşağı neymə lazımdır axı, gəlin buna barıq, hökumətə verək, belə olmaz. Yoxlatdırdı, çünki uşaq elə bil ölmüşdü, ölə idi uşaq. Başqa demək olar ki, kimsə ölə kimi bəlkə də atıb onu ora. Qah, qara, qupquru, gözü açılmamışdı. Apardım pəstəxanaya, öpürünü yoxlatdırdım, elədim, dedim həkim, qoyun burada qalsın, götürün kiməsə verin, polisə zəng eləyin, tapılıb. Həmən dövrdə onu sizə deyim ki, Saatlı rayonundan düz 4 dənə körpə tapılmışdı ilə. Bir ay uşaq məndə qalıb. Onun qoşular da şahiddir. Gəldi elə polisin əlindən, gəldi bizdən götürdü uşağı. Bələkdə, gözəl paltarlarda, gözəl iqruşqasında, oyuncağında, yemləm birlikdə. Onların göstərdiyi o parça nə bezdür, o vaxtki uşaqların bələyidir. Bələyirdi uşağı. Sonra o papaqlıdır, eləmi? O papağın da qarşı ona salırdı bu uşağı. O ağı mən almışam ona, o bezdir, o bezi mən tullamışam. O uşağın göbəyi bizdən hiç, illərimizdə düşdü, qaldı. Mən vermədim, Göyçək gəldi bizdən, polisdən götürdü. Mən dedim ki, polisə demişəm, mən uşağı yiyəsi sənə verə bilmərəm. Çünki mən qorxuram, sabah bir şey olur, bağlısızdır. O uşağı çox vaxtı ikimiz böyütdük demək olar. Bizdə onlardan ərə gedənə kimi bizim evdə qalırdı. Mən bu oldu bir dəfə ki, sən mən ona niyə verdin? Qardaşlarımdan ayrıca səni öldürəcəm. Mən bu uşaqda mənə dedik.
o gün nereye doğmanızı bilirdi. Ben buna dedim ki, Göcek, bak deme uşağa, demeyin hayatına salmayın ki, sen ardınıza tapılmışsın, yazıqdır. Göcek diye bir düzünü demedi ki, onu ben vermişim ona. O belək de ben vermişim, belək karışır. Böyle bir zibillikdə koyun cüdən xanım görüb ki, burada itlər ulaşır. Daşı atıb ora, gəlib yaxına gəlib görüb ki, bir dənə bez parçası var. O bez parçasını da belə götürüb ki, görüb ölü kimi bir uşaq. Qaçqınlar da dolu idi bura. Ola bilər qaçqında turluyub, ola bilər yorla gedən gətirib atıb ki, iz itirsin kimsə bilməsin də. Bu həyatda hər şey ola bilər. Ta biz belə bir valla onu görməmişik gözümüzdən ki, iminini kimsə gətirib ora qoyur. Və həmin o zibillik, ora deməli zibillik olub deməli. Neçə illər? Neçə illər? Neçə illər? O vaxt ki bu uşaq ora atılanda, orada qaçqın və məcburi köçkünlər də yaşayırdı. Mikrorayon deyən bir ərazi var idi. Ben bunu dedim, onları kesti. Kesmesiz vermiyorlar. İndi burada deyirsiniz hamısını. Bəli, o her bir şey olur. Sigan, qaraçılar o kadar idi o uzun anda. Bu, çünkü o bezi. Allah'tan dilirlər ki, uşağı olsun, vurup orasını burası şikayet edilsin, dilenci gelesin. Yok, bence ona gitmeyek yani. Bu o bezi ile bir vaziyet. Ama bu hanımın dediği ki, orada hansısa bir düzgün hayat tarzı sürmeyen kadınlar olup ve bütün rayon cemaat oranı o cür tanıyıp, o ağla batandı. Çünkü o kadın ne analıq dərk eləyər, ne körpə dərk eləyər. Ondan elə imtina eləmək üçün siz çox ağla batan bir söz edizindi. Yani onu biz bilmirik de siz orada yaşamışsınız. Ben orada demiştim onu, çünkü kəsiblər, vermədilər. Ben dedim ki, uşaq o bez elə bir şey idi ki, pambıq yığılan bu xarallar vardı ki, öyle qədimdə xarşan. Bəli, bəli. Ağı idi, ancaq ağlığından bir şey yok idi, bu rəngdə idi. Ben onu xəstəxanada həkimin üzünə çırpdım. Bilirsiniz niyə? Həkimə dedim ki, bu yazıq da, bu insandır da, biz, axı bizim vicdanımız var. Həkim dedi, hardan almışsan, apar tulla ora, mənə lazım deyir. O bezi ora çırpdım, tulladım, qıza getdim, dünyanın hər bir şeyini aldım ki, sən baxmazsan, mən alarım. Siz bu vəziyyətdə vermişsiniz. Bir dəqiq üzr istəyirəm, o vaxt ki, katib deyilirdi, rəhmətə gedib. Orada getdim, orada apardım. Dedi, hardan almışsan, apar tulla ora, mənim nəyimə lazımdır. Yəni, heç birisi yer durmadı? Heç, polis idarəsi də yer durmadı ki, apar saxla lazım olanda da gələrik. Bax, məni qapılardan qovdular. Mən də dedim ki, mənim də at qardaşım var, mənim anam var, mənə təhqir edir ki, bunu hardan almışsan? Ah, onlar da məni öldürürlər ki, bu uşağı hardan götürmüşsən sən? Deyirdim, ay valla, ay ana, mənim deyir, Allah haqqı mənim deyir. Mən öz balamı heç ataram. Bax, belə olur məsələ. Bax, həmən Zaur müəllim, mən iki gün idi, ərzə vermişdim. İki gün ərzində məni çağırdılar. Bax, həmən proses. Mən onu bir aydan çox saxladıq. Gülün çiçəyin içində, lalə zikirlə saxladıq. Qonum qonşular, iş yolda, hamısı gəlirdi, gətirirdi ki, gözlərin aydın olsun, qızım var. Deyirdim, valla mənim, deyir, qız xəstə idi. Həkim dedi ki, qızın ürəyi normal işləmir. Dayanır, şey olur. Ona görə də onlar onu bəlkə də ölü bilib atıblar. Üzr istəyirəm studiyada. O qədər elə bil ki, ana bətnində uşağı belə sıxmışdılar ki. Siz nə bilirsiniz ki, o bətnində sıxılmışdı? Gördüm də, qupquru çubuq idi, qapqara. O bir günlük idi. Zaur müəllim o şəkildə göründüyü vaxtı xəstə idi. Mən hətta apardım onu xəstəxanaya. Uşaq həkimləri onu yaxın durub iynə vurmadılar. Yazılan prosesi iğne vurmak için iğne vurmadılar. 26 ildir mən özüm iğne vururam onu. 26 ildir. Kimsəni yaxın da bırakmırdı. Gözüm müalicə eləyəndə, əməliyyat eləyəndə orada qayıtı dedi ki, ana deyir, bəyin bunlar mənə iğne vuracaq. Dedim, daha önce kızım olarıqdır, mənlik deyil. Sizin danışdıqlarınız əslində nəyin göstəricisidir? Necə ki, nəticə bizə göstərdi ki, atılıb. Əslində bu hamiləlik də arzu olunan hamiləlik olmayıb. Olmayıb. Çünki arzu olunan hamiləlik olanda deyirlər burada oturma, bəlkə ölü biliblər.
Bunu ama ölü bir sənə dəfn edirlər. Niyə sənə ölü bilinən yer bizdir istəyirəm. Ölü bilinən yer, ölü bilinən yer. Aparıb ən azından müsəlmanıq, müsəlmanıq. Qəbristanlıq deyilən bir yer var. Açsız olsun, daşsız olsun, mərmərsiz olsun, duasız olsun müsəlmanıq. Biz çörəyi zibil qabına atmayan millətik. Biz yeriyəndə çörəyi əyilib hansımızdan asılı olmayaraq, hansı tələsməyimiz asılı olmayaraq əyilirik, çörəyi qaldırırıq, qoyuruq əl çatmaz yerə, sonra addımlayan millət. Yox, buna körpəm deyəcəydik ki. Atıblar bunu, atıblar. Bu atılıb məncə. Yox, bu, və bu ananı, mən sizə ana deyirəm, çünki siz anasız. Mən sizə ana deyirəm, çünki siz anasız. Bəli, anadır. Və bu ananın danışdığına görə və ondan əvvəl tapan Rəsmiyyə xanımın sözünə görə məlum olur ki, o qızın o çəlimsiz, ölü kimi görsənməyi, bu 9 ayda onu ölü bilməyiblər. Elə onu doğuşun gözləyiblər ki, bunu açsınlar, bəli, bundan. O zaman elə xanımın dediyi kimi ola bilər ki, gizlətməkdən ötürü bağlasın. Bəli, uşaq ona görə, uşaq ona görə gipoksiyadan, məsələn, belə qarala bilər, çılız ola bilər, deyil mi? Burada Elvira xanım da var, bizim doktorumuz. Buyurun, doktor. Həm də ola bilər ki, ev şəraitində. Dünyaya gətirib və ev şəraitində də təbii ki, nəzarətsiz olur, özü doğumu icra edir və təbii ki, o zaman bir sıra problemlər yarana bilər. Ola bilər, dəfələrlə dərman da bəlkə içib ki. Yaxşı, o zaman bizim üçün bunu gizlədən qadın nəyə görə gizlətsin? Sizcə o dediyimiz qeyri-normal həyat tərzi sürən qadınlar üçün onu gizlədib gizlətməmənin nə fərqi var ki? Yəqin ki, bu az yaşlı olub ki, onu gizlətməkdən ötürü qarnın bağlayıblar, büküblər, gizlətməkdən ötürü. Yoxsa o həyat tərzini seçmiş bir insan üçün o nədən gizlədəcək? İkinci bir versiya ondan ibarətdir ki, o onu əxlaqdan gizlətməyib, Zaur müəllim. O onu başqa şeyə görə gizlədib ki, o qadın əgər tüfeyli həyat tərzi sürürsə, ən azından din var, imam var, bu ilə hansısa bir salam belə ki, eləmək istəyən insan görəcək ki, bu hamilədir. O insana, o bunu, həmən bax, bu hamiləlik, arzu olunmayan hamiləlik onu dırnaq arası işindən, dırnaq arası qazancından saxlamasın deyə gizlədib. Başa düşürsünüz? Amma biz bunun ehtimal olduğunu düşünürük. Bəlkə də ola bilər ailəsi olub, o qadının anası olub, atası olub. Bəlkə də neçənçə qız övladı olub və ona görə risk eləməyib. Yəni biz bu verilişdən nələr nədir? Ola bilər az yaşlı olub. O qədər ehtimallar var ki, orada əxlaqı problemi olan qadınlar yaşayıblar o çevrədə. O çevrədə məcburi köçkünlər yaşayıblar. O çevrədə ümumiyyətlə çox insanlar yaşayıb. Elə Saatlının öz cəmatı da orada yaşayır. Sonra qaraçılar yaşayıblar orada. Yəni bir çox insanlar orada yaşayıbdır. Bir də siz nəzərə alın ki, xanım nə dedi? Dedi, həmin ili 4 dənə uşaq atılmışdı. Yəni bunun özü... Həmin müddətdə. Həmin ayda. Həmin anda 4 uşaq atılmışdı. Ayda, ayda. Ayda, 4. May ayında 4 uşaq atılmışdı. May ayında 4 uşağın atılmağı bu nə deməkdir? Yəni bunun özü artıq... Sizcə bunun bir-birinə əlaqəsi ola bilərmi bu 4 uşağın atılmışdı? Bunun bir-birinə əlaqəsi... Baxın, baxın. İndi biz burada bizə gün deyilmir, bizə həftə deyilmir. Ola bilərmi ki, məsəl üçün mən cinayət törədiləndə izə azdırmaq üçün mən hamıdan üzr istəyirəm. Əgər körpələr varsa ekranın qabağından çəkilsinlər. Mənim icraatımda şəxsən iş olub ki, meydi doğrayıblar. Ayrı-ayrı məkanlarda ayrı-ayrı zibil qablarına onu atıblar ki, bomşlar tapacaq. Hətta həmin ərəfədə polislər həmin o uşaq atılan yerə bir aydan çox gəlib gedib güdükçü dayanıblar. Orada ki, bəlkə qadın gələ bilər, kimsə gələr o uşağın ardınca, bilmirəm. Yəni, hər halda... Mən özüm güdmüşəm öz polislərimizdən ki, ola bilər kimsə çaşar fırlanar oralara.